بسم الله الرحمن الرحيم. إن الحمد لله نحمده ونستعينه ونستغفره ونعوذ بالله من شرور أنفسنا ومن سيئات أعمالنا، من يهده الله فلا مضل له ومن يضلل فلا هادي له، وأشهد أن لا إله إلا الله وحده لا شريك له، وأشهد أن محمدا عبده ورسوله. أما بعد، أحمد الله سبحانه وتعالى أن هيأ لنا هذا اللقاء، وأسأله سبحانه وتعالى لي ولكم التوفيق والسداد. بسم الله والصلاة والسلام على أشرف الأنبياء والمرسلين نبينا محمد وعلى آله وأصحابه أجمعين. وبعد، الله عز وجل نستعين إن شاء الله تعالى بزي هرب الخير موفق اللسن. آمين. نبدأ إن شاء الله تعالى بدراسة متن سماه الشيخ بن باز رحمه الله تعالى، وهو المؤلف، سماه الدروس المهمة لعامة الأمة. نعم. إن شاء الله bugün başlayacağımız, geçeceğimiz kitab İbn Baz rahimehullah'ın bütün ümmet için lazım olan mühim dersler kitabıdır. لو قال لنا قائل لماذا ندرس الدروس المهمة؟ Kimse bizden sorsa ki niye biz durus ama bu mühim dersler kitabını geçirik? Niye başka kitap geçmirik? لأنها على ما سماها المؤلف دروس مهمة. Çünkü o nece ki müellif onu adlandırır mühim derslerdi. Müslümana lazım olan mühim dersler var orada. لكن هناك بعض الناس نسأل الله سبحانه وتعالى لنا وله الهداية يعني يتكبر على العلم والعلماء، يقول هذه نعم مهمة لكن لعامة الأمة، أنا لست من عامة الأمة، أنا طالب علم. Bazı insanlar var ki Allah hidayet versin diyende ki bütün ümmet için, ümumi insanlar için faydalı dersler kitabın adı belədir. Diyende ki deyim hayır bu ben tekebbürlükten deyir ki hayır ben bu kitabı mene ait değil, ben ilim talebesiyim, bu avam cemaat içindir, ümumi cemaat içindir ama ben ilim talebesiyim, benim ihtiyacım yoktur. فهذا نسأل عما في هذه الدروس المهمة فإن أجاب فهو أعلى من عوام الأمة وإن لم يجب نقول عوام الأمة أفضل منك لا يتكبروا على العلم والعلماء. نعم. Həmin adama biz o kitabda olan bəzi dərslərdən suallar veririk. Əgər bilərsə, cavab verəcəksə, deyir ya, elhamdülillah. Yəni sən o ümməti, avam insanlardan daha elimlisən. Yox, əgər cavab verə bilməsə, deyir ki, avam adamlar səndən daha üstündür. Və sən cahilsən və alimlərə və elmə və alimlərə təkəbbür eləmək haqqın yoxdur. Nəam. Aydan, təhtəvi həzi dürus على دروس في طريقة السلف في حفظ القرآن. Bu kitabda da olan dersler mesela neye ahat edilir? Bu meselelerden biri selefler Kur'an'a ne cezberliyerdi? وما يتعلق بالتوحيد وما ضد التوحيد وهو الشرك. Aynı zamanda tevhid meselelerine ahat edilir ve tevhidin zıddı olan şirk meselelerine ahat edilir. وما يتعلق بالصلاة. Aynı zamanda namazla bağlı meselelere ahat edir. وما يتعلق بالوضوء والطهارة والاغتسال. Aynı zamanda dəstəmaz, qusul almaq və namazla bağlı meselelere de özünde ahat edir. والآداب والأخلاق الإسلامية. Və müsəlmana lazım olan İslamın buyurduğu əxlaqi meselelere de özünde ahat edir. وما يتعلق بتجهيز الميت تكفين والصلاة عليه. Sonra ölünü yumaq, ölünü kəfənləmək, ölünü hazırlamaq, ona cənazə qılmaq və bunları da özünde ahat edir. Yani umur sittə. Yani 6 dənə məsələni kitab özündə ahat edir. Men yu'id li hadhihi al-umur as-sittə. Kim təkrar eləyə bilər? Naam, al-awwal. Demək, birinci Qur'anı sələf. Ma ta'allaq bi tariqati as-salaf fi hifz al-Qur'an. Necə ki, sələfin Qur'anı əzbərləməyində olan yolu, bu birinci. Əs-sani. İkinci təvhid və şirk əhli. Naam, bəyyən at-tawhid və ma zadd at-tawhid və huwa ash-shirk. Tevhid və onun ziddi olan şirki bəyan edir. Naam. Üçüncüsü namaz məsələləridir. Salah. As-salah ma yetaalliq bis-salah aydan min şurut və arkan və vacibat və sunan və ibtilat as-salah. Namazla bağlı məsələlər artıq deyəndə namazın rükünləri, şərtləri, vacibləri, sünnələri, namazı batil edən şeylər bunların hamısını əhatə edir. Naam. Sonra bəda hala. Dördüncü. Al-adab və al-akhlaq al-islamiyyə. Ədəb İslam əxlaqı, ədəbi ədəb İslamda olan ədəbi əxlaqı məsələlər. Sonra axir 5-ci ما يتعلق بتجهيز الميت وتكفينه والصلاة عليه. Ölünü hazırlamaq, dəfn etmək, qusul vermək, kəfənləmək və onu namaz qılmaq, cənazə namazı qılmaq bu məsələlər rahat edir. Hədi xamsa məsələ şey. 6. Bir qusul. 6-cı dəstə. Al-Quran və salə والطهارة والوضوء الطهارة بقي ما ذكرها نعم ستة أشياء هم ستة طهارات مثلا الأرض إذا نسي الطهارة هو نعم. طيب نبدأ بإذن الله تعالى بالدرس الأول. نعم
İndi birinci dərsə başlayırıq. Allahın izni ilə birinci dərsə başlayırıq. Ma huwa ad-darsul awwal? Birinci dərsdə nə ibarət idi? Tövhidi nə üçün öyrəcəm? İndi bu şeydə. Kimdən soruşulur qardaş, o cavab versin. Naam. Al-Qur'an. Ma hiya tariqat as-salaf as-salih? Ma hiya tariqat ahlis-sunnə vel-cemaa fi hifz-il-Qur'an? Naam. Salaf-ı salihin Qur'anı əzbərləməkdə olan yolu necədir? Yəni sələflər Qur'anı necə əzbərləyərdilər? İnqasəm ennas tijahəl-Qur'an ilə tərəfeyn və vasat. İnsanlar Qur'ana olan mövqelərində 3 yerə bölünüblər. Yəni iki tərəfə və orta mövqeyə. Qism yəhcur-ül-Qur'an. Lə yəqra və lə yənzur fi məani-l-Qur'an. Və məni hədə ənəhu lə yəməl əslən bil-Qur'an. Naam. Birinci qism insanlar olardı ki, Qur'anı tamamilə tərk ediblər. Nə oxumurlar, nə onun ayələrini düşünmürlər. Yəni bunu edən də deməli Qur'ana heç əməl eləmir. Nə də əməl etmirlər. Və qism yəqra və yəhfəz, lakin bilə tədəbbür və əzə kən lə yərifəl-məani. Məni hədə ənəhu lə yəməl əslən. İkinci qism insanlarsa Qur'anı əzbərləyirlər, gecə gündüz oxuyurlar, əzbərləyirlər, amma ayələrini tədəbbür etmirlər, ayələrini düşünmürlər. Yəni bu da o deməkdir ki, deməli Qur'anı anlamırlar. Qur'anı anlamamaqla deməli ona əməl etmirlər. Və vasat hum əhləs-sünnə vəl-cəmaə. Əsəllahu nəcəlnə yəkum minhum. Yəqrəunəl-Qur'an fi kulli yom yəhfəzu 10 ayət minəl-Qur'an. Naam. Və orta mövqedə əhləs-sünnə vəl-cəmaənin yoludur ki, Allah təala istəyən bizi onlardan eləsin. Amin. Onlar Qur'anın burada orta yol tuturlar. Hər gün Qur'anına məsələn 10 ayə əzbərləyirlər. Və fi kulli yom yənzuru fi təfsir hədi ayətil 10. Və hər gün də həmin o əzbərlədikləri 10 ayənin təfsirinə baxırdılar, təfsirinə qayıdardılar. Və istəinu billahi al-amal. Və bundan sonra da təfsir öyrənəndən sonra o ayələrdə olan əməlləri, lazım olan şeylərə əməl edirdilər. Hifz birinci əzbər. Thumma ma'rifat ma'ani hadhihi al-ayat. Sonra ayələrin mənasını başa düşmək, anlamaq. Ma'al amal. Sonra da əməl etmək. İzən labud an nasir ala tariqati as-salaf. Fi kulli yawm nahfaz və natadabbar və nasta'in billah subhanahu wa ta'ala ala amal. Deməli biz hər gün eyni mənhecdə olmalıyıq. Hər gün həm əzbərləməliyik, həm ayələrin mənasını öyrənməliyik. Üstəlik də sonra da bu ayələrə əməl etməyə Allahdan yardım istəməliyik. Lakin ay kutub at-tafsir naqra. Kutub kəthira fi at-tafsir və mutawwalat. Təfsirdə yaxşı hansı kitabları oxuyaq? Hansı kitablara qayıdaq? Məsələn, təfsir kitabları çoxdur, həddən artıq çoxdur və bəziləri böyük kitablardır, həcmi böyük olan kitablardır. Hansına qayıtmalıyıq? Naqra tafsir muxtasar awsa bihi al-ulama rahimahumullah ta'ala və huwa tafsir al-şeyx Abdurrahman ibn Nasir ibn Sa'd rahimahullah. Yəni biz birinci başlayanda Şeyx Abdurrahman Sa'd rahimahullah necə ki alimlər onun kitabını tövsiyə edirlər. Müxtəsər təfsirdir, ayələrin qısaca mənasını verir. Onun təfsirindən başlayırıq. Lənə tələb la yəbda bil mutawwalat, yəbda bil muxtasarat allati awsa biha al-ulama. Elm tələbəsi başlayanda birinci böyük kitablardan başlamamalıdır. Birinci balaca kitablardan başlamalıdır. Və yujad ayzan hada tafsir, yəni hətta mutarcim yujad məqru məsmu, tastati annak tasma fi sayara aw fi abra al-jihaz al-jawal. Naam. Sonra balaca müxtəsər təfsir var ki, məsələn, o tərcümə də olunub bəzi dillərə və eyni zamanda səsli şəkildə də var. Məsələn, telefona yükləyib onu dinləyə də bilərsən. Və əhəmmə yuhfaz surətəl-Fatihə. Lənnə rukum ərkanəs-sələ. Qurandan ən vacib əzbərlənəsi sura Fatihə surəsidir. Çünki Fatihə surəsi namazın rükünüdür. Tusahhihəl-qiraə, qiraətəl-Fatihə. Fatihəni əzbərləyəndə oxunuşu düzəltmək lazımdır. Yəni düzgün şəkildə oxumaq lazımdır ki. Və tənzur fi təfsirihə. Eyni zamanda təfsirinə baxmalısan, ayələrin təfsirinə. Və təstəin billah alə al-amal biha. Sonra da Fatihə surəsində lazım olan məsələlərə əməl etməlisən. Thumma aydan ba'd al-Fatiha qisar as-suwar min ad-duha ila an-nas. Fatihə surəsini əzbərləyəndən sonra balaca surələri əzbərləmək lazımdır. Bu da Duha surəsindən Nəs surəsinə qədər olan balaca surələrdir. İki namazda oxuyasan. Təsḥīḥ al-qiraə مع النظر في تفسير هذه الآيات والاستعانة بالله على العمل. Birinci qıra o həmin surələrdə əzbərləyəndə birinci qıraətini düzəldirsən, oxunuşunu düzəldirsən, yəni təcvidlə oxuyursan, sonra o ayələri o əzbərləyirsən və mənalarına baxırsan, yəni onların təfsirinə qayıdırsan və sonda həm də Allah Azza və Cəllədən də yardım istəyirsən ki, o ayələrdə olan hökmləri əməl edəsən. هذا هو الدرس الأول.
Bu, yəni birinci dərsimiz bundan ibarətdir. Mən yu'idli ma axadna la fi hada dars. Kim dediklərimizi təkrar edə bilər? Ay fayda. Hər hansı bir fayda yəni bir də. Naam. Biz Quranı öyrənməyi, yəni sələf salihin necə öyrəndiyi kimi öyrənməliyik. Yəni Quranı əzbərləməliyik, sonra onu əməl etməliyik, sonra öyrətməliyik. Naam. وجاب فائده يقول نحن في حفظ القران لازم ناخذ نسلك منهج السلف اذا لابد ان نحفظ في كل يوم الذي يقول ان على طريقه السلف ما يترك حفظ القران يحفظ في كل يوم وبهذه الطريقه باذن الله قد يحفظ القران في 6 اشهر اجل biz her gün daimi olarak günde 10 ayet ezberlesek yani bunu terk etmeden yani terk etmeden her gün ezberlesek Allah'ın izniyle tahminen 6 aya hafız olarız فلو كان صادقا في هذا الكلام في أنه متبع للسلف الأصل أنه يحفظ في كل يوم وينظر في كل يوم في تفسير هذه الآية من تفسير مختصر واستعين بالله العمل ويمشي على طريقة السلف نعم أجل سن özü سلفلرə nisbət eləməyə də sadiqsansa doğrusansa sələflər kimi etməlisən gündə 10 ayə əzbərləyib onun təfsirinə qayıdıb onu əməl edərək inşallah bu şəkildə Qur'anı tamamlayırsan نعم أيضا قلنا أن الناس انقسموا تجاه القرآن إلى كم قسم Dedik ki, Quranın əzbərində insanlar neçə qismə bölündü? Naam. 3 qismə, 3 qismə. Elə 3 qismə, tərəfeyn və vasat. 2 tərəf və orta mövqe. Qism la yahfaz və la tədəbbür və la ya'mal və qism yəqra və yahfaz faqat dun tədəbbür və məna hada enu la ya'mal. Yəni birinci qism insanlar olardı ki, nə oxumurlar, nə əzbərləmirlər, nə tədəbbür eləmirlər və nə də əməl etmirlər. İkinci qism insanlar da əzbərləyirlər. Ayələri oxuyurlar, əzbərləyirlər, amma tədəbbür ayələrin mənasını düşünmürlər, təfsirinə qayıtmırlar və bu da deməkdir ki, deməli onlar əməl də etmirlər. Nəam, hədə huvə dərsəl əvvəl mə təalləq bi hifzəl Qur'an əv əhəm mə yəkun min hifzəl Fatiha və qisarəs suvar əy minəz zuhə ilən nəs. Yəni, bu birinci dərs idi ki, hansı ki, Qur'anın əzbərləməsində, əzbərləmə yolunda olan üslub və eyni zamanda Fatihə və balaca surələrlə bağlı məsələləri özündə əhatə edirdi. Nəam, qad zəkərnə əhəmiyyət hədihə risalə, ənəhə risalə mühəmmə ləkulləl ümmə. Dərsin əvvəlində zikr elədik ki, bu kitabça mühim, çox mühim kitabdır və hər bir kəsə lazım olan məsələlər burada var və bütün ümmət üçün burada faydalı insanlar üçün, hətta avamlar üçün faydalı dərslər var. Min ənfəl mütun, əlləti tudarras fi kül məkan. Bu elə bir mətndir ki, elə bir kitabçadır ki, hər bir yerdə keçilir, ən faydalı kitablardan sayılır. Əsəllahu subhanahu wa ta'ala an yuwaffiq al-jami'a lima yuhibbu wa yarda wallahu a'lam wa sallallahu ala nabiyyina Muhammad wa alihi wa sahbihi wa sallam.